İranın Kəlbər əyalətində ən yüksək zirvəyə Azərbaycan bayrağı sancılıb. Bu barədə Facebook istifadəçisi Xanoğlan Heydərov məlumat yayıb. Videoda da göründüyü kimi İranda azadlıq hərəkatı fəallarından biri farsların işğalda saxladığı doğma elimizdə bütöv Azərbaycanımın bayrağını sancıran bildirərək İranın son günlərdə həddini aşmasına cavab olaraq dünyaya mesaj verib. Azadlıq və ərazi bütövlüyü uğrunda şəhid olanan bütün Azərbaycan övladlarını yad edək birləşək deyə bəyan edən Güney Azərbaycanlı vətənpərvər həmin anları videoya çəkərək yayıb.